Bakının köhnə məhəllələrindən birindeyik. Keçmiş kommunista, indiki Bəkir Səfəroğlu küçəsindəki bu əzəmətli mülkün qabağından yəqin dəfələrlə keçmişsiniz. Amma diqqət yetirmişsinizmi? Giriş qapısının üzərində T və A hərfləri var. Teymur bəy Aşurbəyov. Bu onun mülküdür. Kommunista, indiki Bəkir Səfəroğlu, Gogol keçmiş Praçnaya və bir də Vidadi keçmiş Tsırkovnaya küçəyə açılan qapıları ilə məşhur olan bu mülkün sahibi, bu mülkün sahibinin şəcərəsi haqqında sizi verilişə baxmağa dəvət edirik. Sirdaş olaraq yaxın əyləşin, çünki sizi Aşurbəyovların çox maraqlı əhvalatı və tarixçəsi gözləyir. Sadəcə olaraq buradan başlamağa qərar verdik, amma növbəti küçədə daha maraqlı məlumatlarımız olacaq. Teymur bəy Tiflisə tez-tez gedərmiş müxtəlif səbəblər üçün və belə səfərlərdən birində bir əslən Şamaxılı tacirlə tanış olur və onun kiçik qızı, 12 yaşlında olan qızı İsmət xanıma baxır. Oğlu Balabəy üçün onu ad edir. Bir qədər sonra Balabəy Tiflisə oxumağa gedir və yenə də Sultanovların evlərində qonaq olur və bu zaman həqiqətən onların arasında bir münasibət yaranır. 1904-cü ildə Teymur bəy oğlu Balabəy üçün toy hədiyyəsi olaraq bu mülkü tikdirməyə qərar verir. Üç mərtəbəli bu mülkü Qaslavski layihə etmişdi. Ailə 1904-cü ildən sonra bina hazır olduqdan sonra bu binaya köçür və bina həqiqətən çox gözəl idi. Təkcə onun həyətə açılan qapısının darvazasına diqqət yetirin. T, A, A hərflərini görəcəksiniz. Teymur bəy, Aslan bəy, Aşurbəyovlar. Teymur bəy Allah adamı idi və 1908-ci ildə vəfat edir. Onun vəsiyyətinə əsasən xanımı Tutu xanım həyat yoldaşını Kərbəlada dəfn etdirir və Kərbəlaya onun nəşini aparmaq üçün 40 nəfərdən ibarət zəvvar tutur. Zəvvarlar həm Teymur bəyi dəfnə aparacaqdılar, həm də Kərbəlanı, müqəddəs torpağı ziyarət edəcəkdilər. Sirdaş. Balabəy Aşurbəylinin qızı Sarı xanım bu binada dünyaya göz açıb. Sonradan Azərbaycanın görkəmli tarixçisi olacaq. Şirvanşahlar dövrünü, Bakı şəhərinin tarixini, Abşeron kəndləri haqqında çox dəyərli işləri olacaq. O, Əli bəy Hüseynzadənin qardaşı oğlu Bəhram Hüseynzadə ilə ailə həyatı qurmuşdu. Sarı xanım Azərbaycan tarixi üçün çox dəyərli bir insandı və o, böyük bir nəslin davamçısıdır. Mən öz kitabımda Bakı tarixi, axırda şəcərə vermişəm. Aşur xan Afşar. Demək, mənim əcdadlarım Afşar qəbiləsindən, babalarım da hamısı türk olublar. İranda qarışıqları olmayıb. Nadir Şahdan qovm idilər. Nadir Şahdan hamısı bilir ki, türk olub. Demək, bizim ailəmiz zəldəgən bir ailə hesab olunurdu. Bütün Aşurbəylilər hamısı varlı olublar. Amma ən zəngini mənim atam olub. Tarix elminin inkişafındakı görkəmli xidmətlərinə görə Sara Balabəy qızı Aşurbəyli şöhrət ordeni ilə təltif edilsin. Bizim sizin bəyinizlə biz başı qeyd etdik. İndi anlamıyorum ki, bu ordeni de mən size şahsen təqdim edirəm. Ben çok istiyorum. Sizler günahlarım. Siz her yaşa kadar yakışı burasında başlamışsınız. Bizi böyle yakından arzu edildim ki sizi görür. Yakışı her zaman edilmemiz size. O işimiz de bizim. Sizin de büyük hikmetleriniz var. Azərbaycanın ilgində, xüsusən tarix ilgində və Bakının tarixini yazmağında sizin müsitsiz xidmətləriniz var. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Çox sağ olun, arzu edirəm sizə. Sağ olun. Sanki zaman geriyə dönüb, sanki yenə də həmin o dövrdür.
binanın dikildiyi 1904-cü il və evin mülkün yiyələri qapıdan içəri keçiblər. Onları içəridə belə gözəl rəsimlər qarşılayır. Yaz, yay, payız və qış. Burada hər şey böyük zövqdən xəbər verir. Giriş qapısının içərisindəki bu şəkillər, bu naxışlar, çilçıraq. O zamanlar binalarda, bloklarda çilçırağın olması vacib xüsusiyyətlərdəndir. İnsan qapıdan içəri keçdikdən hər şey onun zövqündən xəbər verməlidir. Mərmər, pilləkanlar, daşların üzərindəki bu ecazkar naxışlar və bir də bu binada yaşayan bir sıra insanların diqqətli olması. Giriş blokunda hər şey o zamandan qalmış kimidir. Məhəccərlərə kimlər əl tutaraq yuxarı qalxıb. Həmin o insanların şəkilləri indi də bu binanın blokunda saxlanılır. Bu çox təqdirə layiq bir xüsusiyyətdir. Aşurbəylilərin mülkünün içərisi də bayrı və mənzilləri kimi qeyri-adi və hədsiz dərəcədə gözəldir. Bu qapının dəstəyindən onlar özləri də çox böyük ehtimalla tutublar. Bu mənzildə demək olar ki, heç bir şey dəyişilməyib. Köhnə qapılar, köhnə cəftələr, köhnə parket, hər biri Balabəy Aşurbəylinin vaxtında olan kimi qorunub saxlanılıb. Ümumiyyətlə, bu mənzilə gəlməyimizə görə mən bu mənzilin sahibəsi Lüda xanıma dərin minnətdarlıq bildirmək istərdim. Küçədə çəkiliş etdiyimizi gördükdə o özü bizi öz mənzilinə dəvət etdi ki, bütün bunları sizə göstərək. Aşurbəyovlar çox məşhur bir nəsil olmaq etibarilə həm də dindar idilər. Onların dinə xüsusi münasibəti var idi. Allah adamı idilər hər biri. Və demək olar ki, bütün nəslin üzvləri hamısı Hacı, Kərbəlayı ya Məşədi idilər. Onların dinə olan münasibəti evlərində də, mənzildə də öz əksini tapıb. Tavana diqqət yetirin. Tavan çox gözəl işlənmək etibarilə kənarında Quran ayələri və Allahı vəsf edən sözlər yazılıb. Hər yerdə siz buna rast gəlməzsiniz. Yeri gəlmişkən, bu üç mərtəbəli mülkdə yalnız bu mənzildə və daha başqa bir mənzildə bax, belə bir buna bənzər tavan var. Amma belə tavan yeganə olaraq Lüda xanımın mənzilindədir. Bir daha dərin təşəkkür bildirmək istərdik. Burada hər bir şey tarixdən danışır. Bu, mənzil sahibinin mənəviyyatından danışır. Bina tam kvadrat formalı deyil. Müəyyən dərəcədə eyvana çıxış bucaq altındadır. Deyilənə görə, məhz bu mənzildə Aşurbəyovlar namaz qılardılar. Və məhz bu mənzildə qiblə istiqaməti divarın forması ilə göstərilib. Qiblə, bax, bu qarşıdakı istiqamətdədir. Sirdaş. Yeri gəlmişkən vurğulamaq istərdik ki, Balabəy Aşurbəyli özü ikinci mərtəbədə qalırmış. Üçüncü mərtəbədə valideynləri və qardaşı Əli bəy, birinci mərtəbə isə kantorlar üçün nəzərdə tutulurdu. Çox qeyri-adi hisslər keçiririk bu mənzili sizə təqdim edərkən, çünki bir daha qeyd etmək istərdim ki, bu mənzili, bu binanı halal insanlar, Allah adamları, Allaha sitayiş edən insanlar tikdiriblər, burada yaşayıblar və nə yaxşı ki, indiki zamanda da belə insanlar bu mənzillərdə yaşayaraq bu binanın ömrünü uzadır. Eyvan şəhərin müxtəlif küçələrinə, yəni tam bir küçəyə açılmır. Mart qırğınları zamanı bildiyiniz kimi burada ağır döyüşlər gedib və Aşurbəyovlar mənzili tərk etmək məcburiyyətində qalırlar. Mənzildə qalan fransız dili müəlliməsi
bir qədər cəld tərpənir və eyvana Fransanın bayrağını sancır. Ermənilər Fransa bayrağı görəcək, buranın kimə məxsus olmasından xəbərdar deyildilər deyə bura bir o qədər də təcavüz etmirlər. Yalnız binanın bir hissəsindəki hissəyə daxil olaraq oranı yandırır və talayırlar. Bina ümumiyyətlə salamat qalır məhz bu hadisə nəticəsində. Sirdaş. Aşurbəylinin mülkündə ikinci mərtəbədəki mənzillərdən birindəyik. Diqqət yetirin tavana, necə gözəl, necə nəfis naxışları var və burada heykəlciklər də var. Maraqlıdır ki, otağın birindəki naxışlar digərindəki naxışları qətiyyən təkrarlamır. Hər bir otağın özünün fərdiliyi və individuallığı var. Mən elə gəlir ki, bu binanı, bu evi, mənzilləri əlamətdar edən amillərdəndir bu. Və bir də bu binadakı mənzillərdə çoxlu sayda qapılar var. Bəzi mənzillərdəki otaqdakı iki qapı biri digərinə aparır ki, bu da mənzili özəl edən xüsusiyyətlərdən biridir. Bilmirəm bu nə sirdir, amma Aşurbəyovlar haqqında çəkilişlərdə çox qeyri-adi insanlarla rastlaşırıq. Çəkiliş başlanan dünənki günün bütün gün ərzində heç tanımadığımız insanlar bizə küçədə salam verib bayramımızı təbrik etdilər və öz xoş arzularını bildirdilər. Bu gün də belədir. Biz Mərdəkandayıq və Mərdəkanda tanımadığımız insanlar bizə yaxınlaşır. Tarixə olan münasibətə görə Sirdaş komandasına öz təşəkkürlərini bildirirlər və biz də fürsətdən istifadə edib bu insanlara, sadə insanlara tarixə qiymət verdiklərinə və bu verilişə belə maraq göstərdiklərinə görə öz minnətdarlığımızı bildirmək istərdik. Mərdəkana gəlməyimizdə əsas məqsədimiz Aşurbəyovlar şəcərəsinin ən vacib simalarından biri olan Teymur bəyin villası ilə sizi tanış etməkdir. Budur həmin villa. 1908-ci ildə Teymur bəyin dünyaya vida dediyi ildə inşa edilib. Giriş qapısının üzərində olan kitabə saxlanılır və hal-hazırda burada müəyyən bərpa işləri gedir. Bərpa işləri zamanı köhnədən qalma yerlərə böyük hörmət və ehtiram bəslənilir. Aşurbəyovların adı ilə bağlı müəyyən mistika var. Bu mistika həm də bizim qarşılaşdığımız insanlarla bağlıdır. Burada bir zamanlar Sovet dövründə müəyyən tikililər vardı. Bax, bu yer Sovet dövründə tikilib, amma əlavələr olunub daha doğrusu. Amma binanın bir hissəsi həmin o vaxtdan qalmadı. Günlərin bir günü qapı döyülür və içəri yaşlı bir insan daxil olur. Mən bu bağda bir vaxtlar bağban işləmişəm və gecə yuxumda bağın sahibəsini görmüşəm, söylədi. Sizdə orada bir yerdə, üzr istəyirəm bu sözlərimə görə, ayaq yolu var. O ayaq yolunun yerində bir zamanlar çörək bişirilərdi. Mümkünsə həmin ayaq yolunu oradan keçirin, deyə bağban bildirir. Bu yerdə çalışan insanlar həmin onun yuxu olmasına baxmayaraq hörmətlə yanaşırlar və ayaq yolunu həmin yerdən çıxararaq kənarda tikirlər. Dərin təşəkkürlər bu tarixə olan bir münasibət və bu yerin sahiblərinin ruhuna olan hörmətdir. Bu bağın ərazisi 17 hektardır. Burada daha çox meyvə ağacları olub bir zamanlar. İndi də burada işləyən insanlar, sanatoriyanın işçiləri bu yerə hörmət və ehtiram bəsləyirlər. Bunu mən xüsusi olaraq